Hamıya salam. Eders platformasının təsis etdiyi Python Fundamentals dərsləri davam edir. Bu dərsdə mövzumuz rekursiyadır, rekursiya funksiyalardır. Bu əlavə olaraq sonradan əlavə olundu. Bu dərslərin davamına eders.com-dan videonun açıqlamasındakı linkdən girə bilərsiniz. Sosial medialarımızı oradan izləyə bilərsiniz. Dərsə keçdiyimizdə isə bizim bir Python faylımız var və ilk öncə rekursiyanın nə olduğunu tərifini verək. Rekursiya bir funksiyanın öz-özünü çağırmağına deyilir. Bunu ən yaxşı görəcəyimiz yer də faktorialdır. Çünki faktorialda məsələn 5 faktorial 5 vurulsun 4 vurulsun 3 vurulsun 2 vurulsun 1 kimi yazılır. Bunu öncəliklə bir funksiya qeyd edərək başlayıram. Rekursiya gördüyünüz struktur olur. Alqoritmik izahı belədir. Rekursiya çöldə bir ədəd alır. Bu ədəd 0 deyilsə, rekursiya özünü çağırır. Gördüyünüz kimi funksiya return eləyir, özünü vurur edə. Çağıranda da n-1 verir. Buradan indi mən rekursiya 5 daxil elədim. Təbii ki, bunu return elədiyi üçün nə qalmalıyam? Print eləməliyəm ki, ekranda görə bilim. Bunu belə seçdim. Print rekursiya 5 dedim və faylı işə saldım. 120. Dəyişif 9 eləsəm, gördüyümüz kimi rəqəmləri düzgün şəkildə aldıq. İndi adımları sayaq. Bir də adımları görək. Birinci addım. Birinci addım 3'ü daxil elədiyimizi varsayaq. Buradan da 3'ü yazaq. Ona görə bir rekursiya eləyək. Birinci addım daxil olunan 3 return olunan 2 ikinci return olunan 1 və üçüncü addım olmur. Çünki 1 0 olduğu üçün özü 1'i daxili 1'i return eləyir. Yox, əslində olur. Üçüncü də olur. Üçüncü belə olur ki, üçüncü 0'ı yox 1'i geri döndərir və bu şəkildə addım tamamlanır. Biz bunu işə salanda görürük 6'dır və hər addımı ekrana yazdıraq. Return yox, print n. Burada görəcəyimiz şey tərsinə addım sayıdır. Baxın 3, 2, 1, 0. Yəni geridən gəldik. Biz çox böyük rəqəmləri burada hesablaya bilmirik, çünki ona kompüterin gücü çatmır. Rekursiya elə bir şeydir ki, 9'un rekursiyası belə bir rəqəm aldırsa, 362.880 alınırsa da, Allah bilər 362.880'in rekursiya, daha doğrusu faktorialı nə alınar. Ancaq addım olaraq, proses olaraq bu formadadır. Rekursiv funksiyaları başa düşdünüz. Bir funksiyanın özünü çağırmağı, hər hansı bir şərti ödəyənə qədər özünü çağırmağına deyə bilərik. Fərqli yerlərdə istifadə oluna bilər, ancaq dərs məqsədi ilə ən çox istifadə olunan yer rekursiyadır. Bu dərslərin davamına, professional proqramlama dərslərinə eders.com-dan baxa bilərsiniz.